yağışdan, yağışda, qarda günlər gəlir. Bununla da yol nəqliyyat hadisəsinin artacağı şübhə doğurmur. Qəza baş verirsə, sürücülər nə etməlidir? Yəqin ki, mövzumuz sığorta ilə bağlıdır. Bəli. Ümumiyyətlə, bir onu deyim ki, çox təəssüf olsun ki, bizdə həmişə sığorta yağışlardan, sellərdən, yazda daşqınlardan sonra yada düşür və yenə də yağış yağan kimi hamı başladı sığortadan fikirləşməyə. Bunu düşünürəm ki, quraq dövrdə düşünmək daha yaxşı olardı. Əlbəttə, artıq bir neçə dəfədir ki, bununla bağlı xüsusilə Bakı şəhərində çox ciddi narazılıqlar yaranır. Yəni, insanların avtomobilləri suyun içərisində qalır, nasazlıq yaranır, avtomobillər deyim o sıradan çıxır və bu məqamda sığorta şirkətləri ilə müştərilər arasında ciddi bir fikir ayrılığı yaranır. Bu zərərin əvəzini ödəmək olarmı, olmazmı və s. Mən bir mənalı şəkildə deyirəm, yəni əgər bir avtomobili siz kasko sığorta edirsinizsə, bu sığortalıdırsa, bunun içərisində bu risk olmalıdır. Yəni əgər xüsusi olaraq istisna edilməyibsə, adətən nə olur? Sığorta şirkəti ilə sığortalılarda bir müqavilə bağlanır. Həmin müqavilədə sığorta təminatının və istisnalar, sığorta təminatına daxil olan risklər və o cümlədən istisnaların siyahısı müəyyənləşdirilir. Əgər xüsusilə də yağış, qar sularının toplanması nəticəsində avtomobilə vurulmuş zərər istisna edilməyibsə ki, bu demək olar ki, mən rast gəlmirəm belə istisnalara, bu sığorta təminatına daxil edilməlidir. İkinci bir halda, bəzən görürsünüz ki, kasko sığortalarında təbii fəlakətləri istisna edirlər ki, bu təbii fəlakət hesab olunur, ona görə təbii fəlakətə görə bir sığorta ödənişi vermirik. Bu belə deyil. Birincisi, təbii fəlakətlər kasko sığortasına görə sığortalana bilən risklərdir. İkincisi isə hətta bunu istisna etsəniz belə, mən bu hadisələri, o cümlədən yağış sularının bizim baş şəhərinin müəyyən yollarında, körpülərində, tunellərində toplanmasını bir neçə dəfə bəyan etmişəm, yenə bəyan. Bu bir təbii fəlakət deyil. Yəni, təbii fəlakət olar ki, bu əvvəlcədən proqnozlaşdırıla bilməyən və yaxud da həddən artıq, normativlərdən artıq, tutaq ki, qışın ortasında 40 dərəcə isti olar, yaxud da yayın ortasında qar yağar, amma hər il payızda, hər il yazda baş verən bir şeyə biz necə təbii fəlakət adlandıra bilərik. Əgər hansısa bir su ötürücülər, kanalizasiya qurğuları, körpülərin su ötürücüləri, tunellərin su ötürücüləri işləmirsə, əgər şəhərin kanalizasiya boruları bu yükü qaldırmağa cavab vermirsə, biz bunu nə üçün təbii fəlakət adlandırmalıyıq? Bəlkə bu təbii fəlakətləri özümüzdə axtarmalıyıq, yəni bunun səbəbi belə bir mənim yanaşmam var. Ona görə də sığorta şirkətlərində çağırıram ki, insanları incitməsinlər. Əgər onların avtomobili suyun içərisində qalıbsa və avtomobilə ciddi zərər dəyibsə, onun əvəzini ödəməlidirlər. Bəs ondan sonra nə olmalıdır? Bu ikinci bir məsələdir. Ondan sonra isə sığorta şirkətləri ödədikləri pulun əvəzini həmin o yola, körpüyə, tunelə, lap elə o kanalizasiya borularına görə məsuliyyət daşıyan, onlara nəzarəti həyata keçirən qurumlardan o zərərin əvəzini tələb edə bilərlər. Buna qanunvericilikdə regres və yaxud da subroqasiya hüququ deyilir. Yəni, siz zərərin əvəzini ödəyirsiniz və ödədiyiniz zərərin əvəzini təqsirkar tərəflərdən geri tələb edirsiniz. Mən düşünürəm ki, əgər sığorta şirkətləri belə davransalar, o zaman o qurumlar öz işlərinə daha da məsuliyyətli yanaşacaqlar. Vətəndaşlara müraciətim nədən ibarətdir ki, bəli, birincisi bilsinlər ki, icbari sığorta, yəni onların maşınlarında olan icbari sığorta bu halların heç birinə təminat vermir. İcbari sığorta yalnız sizin başqa şəxslərin avtomobilinə və yaxud da həyat və sağlamlığa vurduğunuz ziyanlara görə məsuliyyət daşıyır. Amma sizin öz maşınınıza dəymiş zərərsə burada təminata daxil deyil. Ona görə də bunu yalnız və yalnız kasko sığortası ilə təminata sala bilərsiniz və sığorta müqavilələrinizi oxuyun. Bilirsiniz ki, bizim son zamanlarda Tural Yusifovla da bərabər bir layihəmiz var. Kasko sahəsində insanları maarifləndiririk radio veriliş olaraq və davamlı olaraq orada da bunu təkrar-təkrar bildiririk ki, müqaviləni oxuyun, müqavilənin şərtləri ilə tanış olun, başa düşmədiyinizi soruşun. Məsəl üçün, baxın, sizə maraq, siz əgər tez-tez bu kimi hallarla rastlaşırsınızsa və yaxud da elə bir yerdə yaşayırsınız ki, orada tez-tez dolu olur, elə yerdə yaşayırsınız ki, orada qar var, elə yerdə yaşayırsınız ki, orada küləklidir, təbii fəlakətlər və yaxud da ağacların qırılması, sınması, bu kimi şeylər tez-tez baş verirsə, siz çalışmalısınız ki, müqavilənizdə həmin risklərdən qorunasınız. Bəzi hallarda nə olur? Yəni, sığorta şirkətləri yalnızca avtonəqliyyat hadisələrini qeyd edirlər ki, biz yalnız avtonəqliyyat hadisələrindən sizi qoruyuruq. Bu deməkdir ki, yalnız qəza təminata daxildir.
Amma o maşın oğurlandımı və yaxud da təbii fəlakət oldumu, üstünə bir ağaç düşdümü, heyvanlar maşını zədələdimi və s. Bunların heç yandı, yandımı maşın qararda və bunların heç birini təminata daxil etmirlər. Ona görə də vətəndaşlara da, müştərilərə də, sığortalılara da müraciətim ondan ibarət ki, müqaviləni dəqiq oxuyun, sizə lazım olan, sizin ehtiyacınıza görə ehtiyac duyduğunuz bütün risklərin sığorta müqaviləsində göstərilməsinə nail olun. Sığorta şirkətlərinə inamsızlığın səbəbləri nədir? Çox ciddi bir məsələdir. Həqiqətən də biz ötən demək bu hardasa bir 7 ay öncə ciddi bir bazar araşdırması apardıq və bir sosial sorğu keçirdik. Müxtəlif cür həm kəmiyyət baxımından, həm keyfiyyət baxımından müəyyən sorğular keçirdik. Təxminən bir 3500 insan arasında və sorğuların nəticəsində belə bir rəqəm gəldi ki, belə bir rəqəm alındı ki, biz, yəni respondentlərin 86%-i biz sığorta şirkətlərinə inanmırıq deyə belə bir cavab vermişdi. Bu çox düşündürücü bir məqamdır. Nəyə görə? Çünki əslində biz deyə bilmərik ki, sığorta şirkətləri ödəniş vermir. Çünki statistika başqa bir şey deyir. Statistika deyir ki, 500 milyon sığorta haqqının yığılmış 500 milyon bir sığorta haqqının təxminən 250 milyonu, yəni yarısı insanlara sığorta ödənişi olaraq geri ödənilir hadisələrinə görə. Bu kifayət qədər ciddi bir rəqəmdir. Yəni, düşünürəm ki, bu 250 milyonu alan insanlar içərisində mənim dostlarım da, qonşularım da, sizin də tanışlarınız, bilikləriniz var. Bəs bunların olduğu halda, onlar ödəniş aldıqları halda niyə narazıdırlar? Məsələ budur. Biraz daha araşdırmalar aparırıq. Görürük ki, həqiqətən də sığorta ödənişlərinin verilməsi mexanizmində çox ciddi problemlər var. Məsələ üçün, vətəndaşın avtomobili ilə qəza törədir. Birinci məsələ çıxır, bürokratik əngəllər. Yəni, vətəndaş bir dənə maşını vurandan sonra bir həftə, 10 gün işindən, ailəsindən təcrid olub, ancaq bu işlə məşğul olur. O sənətin dalınca get, bu sənətin dalınca get, gəl buna qol çək, ged ona qol çək, o sənət yerində deyil, bunu apar, dəyiş və s. Yəni, müştəri bəzən o qədər incir ki, deyir ki, istəmirəm sizin okulunuzu, yəni bu səviyyə çatır bəzən. Bu birinci məsələdir. Bununla bağlı da həm sığorta şirkətlərindən asılı olan süründürməçilik məsələləri var, həm də sığorta şirkətlərindən asılı olmayan dövlət orqanlarının müəyyən bir bürokratik əngəlləri var. Məsəl üçün, elə biri yol patrol xidmətindən arayışın alınması məsələsi. Yəni, qanun tələb edir ki, müəyyən zərərlərdə biz dövlət yol polisindən arayış almalıyıq ki, hadisə necə baş verir. Amma bu arayışı da qanun bizdən tələb edir mülki məcəllər ki, 10 gün ərzində dövlət orqanları sığorta şirkətinə təqdim etməyə borçludur 10 gün ərzində. Amma bəzən dünən bir müştəri şikayət edib, bir aydır deyir, bir ay, iki ay yarıma mənim ancaq arayışım gəlib çıxıb. Yəni, bu yol verilməz bir şeydir. Və ikinci bir məsələ, əgər bugün elektron hökumət layihəsi varsa, hər şey elektronlaşıbsa, hər şey onlayandır. Burada çətin nə var ki? Yəni, dövlət yol polisindən sığorta şirkətlərinin bir bazada birləşdirməyə və bütün bu protokolların onlayn rejimdə elektron olaraq alınmasında nə problem var ki? Sadəcə bunu etmək lazımdır, bir şey eləmək. İkinci bir problem yaranır. Servis məsələsi, təmir məsələsi. Yəni, sığortalıya zərər dəyir. Sığorta şirkəti deyir ki, qanunda yazılıb ki, mən pulu necə verəcəyimi mən özüm müəyyən edirəm sənə pulu. İstəyirəm pul verirəm, istəyirəm təmir elətdirərəm, istəyirəm dəyişərəm və s. Müştəri də deyir ola bilməsən, mənim bu bərbat vəziyyətə düşdüyümü, düşən detalımı dəyişsən, o artıq ələ gəlməyəcək. Düşünün, bir bamperdi 30 yerdən çatlayıb, deyir, mən onu paykalayıb sənə verəcəyəm. Və bu ciddi bir problem yaradır. Sığorta şirkəti deyir, mən bunu təmir eləyəcəm, müştəri deyir, bunu dəyişmək lazımdır. Və yaxud da sığortalı tələb edir ki, mənim avtomobilim yeni avtomobildir, qarantiyadadır, istəyirəm ki, bunu rəsmi servisdə təmir olunsun. Sığorta şirkəti isə deyir, yox, mən rəsmi servisdən işləmirəm, o bahadır, mənim öz servisim var və bir çox şirkətlər özlərinə avtoservis saxlayırlar. Bu tamamilə absurd bir şeydir. Sığorta şirkəti dönəndə mi? Başqa bir agentliyə, başqa bir qəzetə verdiyim intervyuda da bunu qeyd eləmişdim. Sığorta şirkətləri sığorta fəaliyyəti ilə məşğul olmalıdırlar. Təmirlə, ehtiyat hissəsi ilə, nə bilim, profilaktoriya ilə, avtoservislə məşğul olmalı deyirlər. Bununla məşğul olacaq insanlar var. Ona görə də bəzən müştərilər bu get-gəllərdən narazı qalırlar və baxmayaraq ki, görünən odur ki, 50%-ə yaxın, yəni 250 milyon civarında ödəniş verilib, amma müştərilər yenə də narazıdır. Demək ki, bu ödənişin verilməsi mexanizmində bir problem var. Müştərilərə göstərilən xidmətlərin keyfiyyətində bir problemi var ki, müştəri hələ də pul alır, amma hələ də narazıdır. Adətən pul alan insan məmnun olmalıdır. Amma bunu göstərir ki, hələ də bu problemlər var, bunlar öz həllini gözləyir. Düşünürəm ki, bu problemləri sığorta şirkətləri ciddi mənada üzərində işləyib həll etməlidir. Bir avtomobili bir və ya birinci tərəfindən idarə olunmasının sığorta şirkəti üçün əhəmiyyəti var mı?
Əslində əhəmiyyəti var. Yəni qanunvericilikdə yazılıb ki, sığorta şirkəti sığorta riskini hesablayarkən riskə təsir göstərən amilləri nəzərə almalıdır. Və avtomobilin bir və yaxud da bir neçə şəxs tərəfindən idarə olunması da sığorta riskinə təsir göstərən amildir. Yəni məsəl üçün avtomobili bir nəfər idarə eləyirsə, siz o adamın təcrübəsinə bələdsiniz, keçmişini bilirsiniz, amma bilirsiniz ki, bu insan məsəl üçün keçmişdə qəza törətməyib, təcrübəli sürücüdür və s. Bir neçə adam idarə edirsə, birincisi avtomobilin yollarda olmaq intensivliyi artır istər istəməz. Yəni biri düşür, o birisi minir və maşın dayanmır demək olar ki. İkincisi də siz artıq hər bir sürücüyə görə riskin dərəcəsi artır. Amma bu məsələdə də başqa bir problem yaranır. Bir çox hallarda vətəndaşa sığorta şirkətləri izah etmirlər bu məsələni. Yəni əslində vətəndaş sığorta alınan zaman vətəndaşdan soruşulmalıdır. Avtomobili yalnız siz mi idarə edəcəksiniz? Əgər vətəndaş desə ki, yox, avtomobili mən və ailə üzvlərim idarə edir, oğlum və yaxud da həyat yoldaşım, o zaman onların da adı sığorta şəhadətnaməsinə salınmalıdır. Və yaxud da qanunvericilikdə göstərilən qaydada bir maddə ilə yazılmalıdır ki, bu avtomobili qanuni əsaslarla idarə edən istənilən şəxs sürə bilər. Ümumi bir şey, yəni kimin etibarnaməsi var, kimin sürücülük vəsiqəsi varsa bu kifayətdir. Amma bəzən görürsünüz belə yazılmır, belə etmirlər və sonradan hadisə baş verəndə məlum olur ki, sığorta müqaviləsində yazılır ki, avtomobili yalnız sığortalının özü sürə bilər. Başqa adam sürə bilməz. Başqa adamın adı göstərilməyib orada. Bu da çox ciddi narazılıqlara səbəb olur. Çünki bəzən belə bir şey olur. Biz hamımız insanıq, heç birimiz robot deyilik. Bəzən insan yorulur. İstəyir ki, başqa adam avtomobili sürsün və bəzən görürsünüz ki, kimsə içkili halda olur. Ayıq sürücü xidməti çağırır və yaxud da başqa bir qohumuna, dostuna verir ki, mənim avtomobilimi idarə et. Bunun içkili halda sürüb qəza törətməsi mi daha yaxşı haldır, yoxsa bunun başqa birinə etibar etməsi mi? Və yaxud da yorğun halda avtomobili idarə etməkdənsə başqa birinə etməsi daha gözəl bir haldır. Ona görə düşünürəm ki, bu məsələdə sırf müqavilə məqamlardır və sığorta şirkətləri ilə sığortalılar arasında bu məsələlər çox ciddi öz əksini tapmalıdır. Şəxsən mənim fikrimcə odur ki, insanlara imkan vermək lazımdır ki, avtomobili qanuni əsaslarla kim idarə edirsə, qanuni əsaslarla sürücülərin sayında məhdudiyyət qoymadan onlar idarə etsinlər. Hər avtomobillər icbari sığortası artır, köhnə sığortası azalır. Bu problemin səbəbi və həlli yolları nədə görürsünüz? Çox təəssüf ki, bu belədir. Yəni, hər il təxminən icbari sığortaların artımında bir 20 milyon manata yaxın artım var. Yəni, 60-80 bu il artıq yəqin ki, 100 milyon civarında olacaq yığılmış sığortaqları, icbari sığortadan söhbət gedir. Amma kasko sığortası isə azalmaqdadır. Yəni, bu ilin nəticələrinə görə haradasa 20 milyon civarında maksimum kasko sığortası yığıla bilər. Halbuki vaxtilə bu rəqəm daha çox idi, 40 milyona yaxın idi. Səbəb nədən ibarətdir? Səbəb ondan ibarət ki, daha öncələr kreditləşmə məsələləri kifayət qədər çox idi və kreditlə alınan avtomobillər məcburi bankalar tərəfindən sığorta etdirilirdilər. Böyük bir portfel bu idi, yəni kreditli avtomobillər idi. Bilirsiniz ki, son 2 ildir ki, bank böhranının çərçivəsində artıq bank və kredit böhranı çərçivəsində insanlar demək olar ki, avtomobil artıq kreditlə əldə edənlərin sayı çox kəskin şəkildə azalıb və ona görə də baxmayaraq ki, yenə kreditlə satılan avtomobillərin sığorta portfelində payı var, amma əvvəlki qədər deyil. Bu birinci səbəb. İkinci bir səbəb, şirkətlər öz büdcələrini, kasko ilə bağlı büdcələrini çox ciddi şəkildə aşağı salıblar. Əvvəllər şirkətlərin maddi vəziyyətinə və s. görə bütün avtomobillərini sığortalayırdılar korporativ müştərilər xüsusilə. İndi isə o büdcələrini ciddi mənada azaldıblar. Kəsiblər və yaxud da ancaq müəyyən segment avtomobillərini sığortalayırlar. Könüllü sığortada isə çox təəssüf olsun ki, vəziyyət ürəkaçan deyil. Yəni, ümumi götürəndə təxminən bugün Azərbaycanda bir 1 milyon 300 min avtomobil var. Onun düşünsək ki, təxminən bir 800 min civarındakı minik avtomobilidir. Cəmisi onların heç 2-3 faizi də sığortalı deyil. Yəni, ümumi sığortalı avtomobillərin sayı təxminən 20 min, 25 min civarındadır. Ondan artıq deyil. Yəni, bu kifayət qədər aşağı bir rəqəmdir və bu onu göstərir ki, kasko sığortasının inkişafında çox ciddi problemlər var Azərbaycanda. Xəyal bəy, təşəkkür edirəm. Müsahibəsi onu axtardığınıza görə. Mən təşəkkür edirəm. Sağ olun. Sağ olun.